Sumgayıt Şehir Bulvar arazisinde Muğam Mərkəzinin tikintisi devam etdirilir. Hörcü işlerinin aparılması ile paralel olarak aqlaylaşlarının vurulması prosesi de hayata geçirilir. Hal-hazırda işimiz grafika uygun olarak devam edilir. Zirzəmi isə də üzlənmə işleri yekunlaşmaq üzrədir. Birinci mərtəbənin oyma və Gülbağdaşı ilə üzlənmə işləri gedir. Gördüyümüz işdə hal-hazırda oyma naxışlarından, milli arlamentlərdən və şəbəkələrdən istifadə olunacaq. Həm daxili, həm xarici görkəminə görə çox gözəl və yaraşıqlı bir Muğam mərkəzi olacaq. Sumqayıtın 70 illiyinə qədər işimizi tam şəkildə təhvil verəcəyik. Muğam mərkəzinin Sumqayıtda tikilməsi, burada mədəniyyətə, incəsənətə, Muğama verilən qiymətin bariz nümunəsidir. Bildirək ki, Azərbaycan Muğamı artıq beynəlxalq səviyyəli bir sənət növü, janr olaraq dünya tərəfindən qəbul olunub. Bu, Azərbaycanın milli mədəniyyətinin, dəyərlər səviyyəsinin ölçüsü, onun bəşərliliyinin bir göstəricisidir. 26 avqustun Beynəlxalq Azərbaycan Muğamı günü və İpək yolu üzərində yerləşən ölkələrin musiqisi günü elan olunması bir daha Azərbaycan mədəni irsinə beynəlxalq səviyyədə verilən qiymətdir. Sumqayıt bulvarının genişləndirilməsi işləri davam etdirilir. Memar Cahit Həsənov aparılan işlərlə bağlı televiziyamıza müsahibə verib. Ümumi uzunluğu 1 kilometr olan yeni bulvarın ərazisində asfaltlaşmanın hazırlıq qatı tam şəkildə, dinamik şəkildə davam etdirilir və onun sağ və sol hissələrində kommunikasiya xətlərinin qazıntı işləri, kommunikasiya xətlərinin demək olar ki, yeni quraşdırılma işləri də paralel olaraq gedir. Bulvarın ümumi ərazisində Çimərlik tərəfində olan zolaqda 850 metr uzunluğu, 2,5 metr hündürlüyü olan gəzinti zolağında da hal-hazırda mərmərlərin vurulması, pilləkənlərin quraşdırılma işləri davam edir. Parkın ümumi ərazisində torpaqlaşma işləri tam şəkildə davam etdirilir. Artıq bugün orta döşəmənin 350 metr uzunluğunda yəni 14 metr olan betonlaşma işi bu saatdan başlanılıb gün ərzində, günün axırına da tam şəkildə döşəməyə təhvil veriləcəkdir. Və bundan əlavə parkın orta ərazisində olan 90 metr kvadrat metrlik ərazidə də planlaşdırma işləri gedir ki, 2-3 gün müddətində orada da betonlaşma işi gedəcək və döşəmənin vurulmasına təhvil veriləcəkdir. Qeyd edək ki, Muğam mərkəzinin tikintisi və bulvarın genişləndirilməsi işləri şəhərin 70 illik jubileyinə qədər bitəcək və sakinlərin istifadəsinə veriləcək. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.